uşaq dinləyən, çünki evdə uşaq var. Qarşıdan gözəl günlər gəlir. Torpaq, hava, su, ağaçlar, çiçəklər, hər şey oyanacaq. Amma bu sırada bəzilərimizin burunları da oyanacaq. Anladığınız qədərilə biz bugün nöfsümü allergiyadan danışacaq. Görək bu məsələ ilə əlaqədar bizim ekspertlər və həkimlərimiz nə deyəcək. Xoş gəldiniz. Xoş gəldiniz Aytən xanım. Salam, xoş gördük. Ya Aytən xanım, bu allergiyanı başa düşdük də, mövsümü allergiyanı, bax bu insanlara necə başa sala bilər? Mən bildiyim qədərən insanın pomidora, şokolada, ona, buna, dərmana allergiyası olar. Amma bu mövsümü allergiyanı anlamaqda əslində çətini çəkmirəm də, tamaşaçıların yerində soruşduğum üçün çətini çəkdiyimi söyləməliyəm. Amma bu arada gəlin görək bu məsələ ilə əlaqədar bizim balaca ekspertlərimiz nələr söyləyirlər. Allergiya o deməkdir ki, yəni çox şokolad yemirlər evdən. Mən bilən evdə bacımla o çox şokolad yeyir, boğazı allergiyalı olur. Allergiya göldə açan tozlardan olur. O tozlar gedir boğazımıza, biz də çox öskürürük. Allergiyada adam burnu qaşıyor, qolu səpir. Allergiya bir də o deməkdir ki, ərə o ki, ev heyvana u da ola bilər. Doşan, ipşi, u da ola bilər. Bizim baxca mənətində çoxlu uçan güllər var. Biz o gülləri bir-birimizə fırəndə burnumuza gedir, burun açqırıq və allergiya oluruq. Mən güləni çox istəyirəm. Nəli inəndə burnumuz qaşımırır. Evdə heyvan saxlamaq olmaz. Onların tüklərinin əlingi olur. Anam mənə itə əl vurmağa icazə qoymur. Çokolad yiyəndə, apresin yiyəndə, şirin şeylər yiyəndə, onda səpik. Mama, mənə şokolad qoymur, mən gizdinçəni yiyəm. Anna, xalçaları yaxşı təmizlər. Onlar tozda olur, bizə də allergiya verir. Mən alaq, bax, bax. Ayaq qoyanda üzüm qızarır. Mama, tozlarla xalçanı təmizləyir ki, asqın yaxşı. Bədələri təmizləmir. Onu görə biz çoxlu asqırıq. Asqıram tozda. Apsi! Baxalım, bu allergiyadır. Bəli, Aytən xanım, görürsünüz, ekspertlərimiz çox maraqlı şeylər söylədilər. Simptomları məyərsə çox adam bilirmiş. Bəli. Həqiqətən bu asqırmaq falan insan nedir deyə çəkindir, biraz belə elədim, asqırdım. Amma bu gündə hani 2 dəfə olar, 3 dəfə olar, yəni bu dəqiqədə 4-5 dəfə olanda insanı da bezdirir və başqa şikayətlər də olur. Biraz bunun haqqında bizi necə aydınlada bilərsiniz? Əslində, biz yaz allergiyasının elə mart girəndə, mart ayı girəndən artıq rastlaşma başlayırıq. Fevralın sonlarına mart ayı girəndən rastlaşılır və bu elə baharla kifayətlənmir. Müəyyən bitkilərin yaratdığı tozcuqlara uyğun olaraq avqust ayına qədər davam edə bilir. Məsələn, yabanı otların, çayır otlarının əmələ gətirdiyi tozcuqların əmələ gətirdiyi bu allergiya avqust ayına da görülə bilir. Çayırlar ildə 2 dəfə çiçəkləyirlər. Bir baharda çiçəklə, bir də payızda çiçəkləyirlər. Həndə bir payıza düşür artıq, birisi də payıza düşür. Yəni çiçəklədiyi dövrdə mütləq deyil elə yaz ayında qalsın. Yəni sonraki aylarda da görülürsə, bu da bundan bağlı ola bilir. Yəni, baxaq görək nədir, niyə baş verir? Əslində, bütün bu bitkiləri biz ətrafımızdan silsək, yəni 500 kilometrə qədər bu tozcuqlar uça bilirlər, uçuşa bilirlər. Yəni, bu əhatəmizdə onlar olmasa, yəqin ki, bu halda baş verməz. Yəni, törədici burada günahkar tozcuqdur. Tozcuqlar polen adlanır, yəni çox dildə elə polendir, polen olaraq tanınır. Ona görə də bu xəstəlik də, bu narahatçılıq da polinoz deyə tanınır. Yəni, analarımız da bir internetdə axtarış edərkən, ya haradasa polinoz yazsalar, eyni əlamətlərinin, eyni xəstəlik simptomların rastlaşacaqlar. Əslində, mən belə söyləyim, Aytən xanım, bu polenin tanımaq çox asandır. İndi xanımlar üçün söyləyirəm, yoldaşınız sizə çiçəkdən zaddan alanda, xüsusilə belə ortasında tiyəli olan belə çiçəklər, onun ortasında belə barmağınızı vurun, sonra qaldıranda görəcəksiniz ki, orada sarı bir toz var. Bax, o polendir, insanın da ona qarşı allergiyası olur. Bəli, yəni bu bildiyimiz, yəni biologiyadan keçdiyimiz, botanikadan keçdiyimiz çiçəklərin erkəkciklərinin
tozudur, tozcuğudur. Yəni bu niyə görə yaz ayında baş verir? Niyə yaz girən kim olur? Çünki yaz girərkən təbiət oyanır, canlanır. Çiçəklərdə də tozlanma hadisəsi baş verir. Yəni artıq meyvələrin yaranması üçün tozlanma və bu toz havada uçmalıdır ki, gedib meyvəni yaradacağı bir dişiciklə. Amma havada uçsa gəl bizim burnumuza da girə bilər. Sadəcə yəni xoşbəxtlik olm deyil bu belə deyək də bir qeyri xoşbəxtlikdən bədbəxtlik deməyə belə amma yenə də yəni nəfəs yollarımızın gözümüzün seyikli qışasından hər ağızdan, burundan, gözdən, qulaqdan hardan bu kontakta olursa uşaqla böyükdən fərqi yoxdur. Burada qaşınma olacaq, burada allergik reaksiyalar olur. Allergik reaksiyanın əlamətləri nədir? Ekspertlərimiz dediyi kimi asqırma, qaşınma, sulanma, gidişmə, yəni bu bütün əlamətlər yerli olaraq, hər bir yerin özünə uyğun olaraq. Boğazdasa, boğazda qıcıqlanma, tez-tez boğazı təmizləmə, belə istəyi uşaqlarda daha çox olur. Sonra əgər uşağın bronxial asması varsa, bu hallar çox təəssüf ki, ağırlaşır, yəni artıq vəziyyət uzanır və aylarla bu hallar davam edə bilir. İndi Aytan xanım, baxın, bəli. Götürək ki, mən bir adamam, yəni allergiyam var, Allaha çox şükür allergiyam yoxdur. İndi mən götürək ki, dərman içmək istəmirəm də. Mən bunun qabağını almaq üçün maska taxa bilərəm. Əslində belə bir tövsiyələr var. Necə? Yəni bunun müalicəsi varmı deyə sual edə bilərlər. Yəni bunun müalicəsi yoxdur. Müalicə budur ki, kontakta girilməsin. Bir xoşunuz gəlmədiyiniz insanla üz-üzə gələndə kefiniz pozulur da. Yəni ki, bu kefiniz pozulmasın deyə bunun üz-üzə gəlməsinə. Mən xoşuma gəlməyən adam yoxdur. Yəni mən hər kəs görəndə sevinirəm. Olur yəni insanlarda. Yəni bu şeydə allergen törədirsə, bu allergendən biz nə qədər maksimum uzaqda olsaq, bir o qədər yaxşıdır. Bunun üçün müxtəlif vasitələr var. Dediyiniz maska, bəli. Əgər həmin dövrdə bayıra çıxmaq məcburiyyətindədirsə uşaq, maska taxa bilər. Ən azından 100% qorumasa da müəyyən dərəcədə tozcuqların var. Dəsən respirator olanı var. Bizim bildiyimiz cərrahi maska var. Yəni, bir mexaniki, heç olmasa bir sərhəd yaratmış olsun ən azından seyikli qışaların arasında. Amma bir şey var, gözünə düşsə yenə də reaksiya başlayacaq. Eyni şeydir, düzdür. Amma baxır, həmin uşağın hansı, uşaqlarda var allergik konyuktivit, allergik rinit, yaxud da ki, allergik faringit. Hətta bu, yəni, nəyə daha çox həssasdır bunu, hansı orqanı həssasdır? Yəni, uşaq var ki, öskürmür, asqırmır, amma gözü daimi sulanır. Daimi gözlərini qızartır, yaşarır bahar xəstəliyi zamanı. Uşaq var ki, ancaq asqırma, burundan sulanma, burun daxilində balqulaların seyikli qışasının şişməsinə gətirib çıxarır, nəfəs çətinləşir. Bəli, nəfəs çətinləşir. Yəni, bu hallar olur. Uşaq var ki, tənəfis yollarında tez-tez öskürmə halı ilə. Yaxşı, bax, Aytan xanım, bax, indi bu cəmaat ki var, ha, bu cəmaat əslində bir çox şeylə bizim qədər bilir. Çünki hamının yanında olmasa da bir Pakizə xalası var. Pakizə xalası indi dırnaq arasında Pakizə xala da. O həkimlərdir. İnternet, hələ dizdə, hələ. Hələ indi internet də var, forumlar var, nə bilim, disputlar var. Hamı gedir oradan bir dəyir. Bax, indi siz bir peşəkar insan kimi. Bax, bu bir kərə məni nə maraqlandırır. Bax, bu arada gəzən müəyyən miflər var da. Bax, bu Pakizə xala internetin yaydığı, bu bayağı həkimlərin yaydığı fikirlər. Siz bax, peşəkar kimi, bax, onların hansı fikirləri ziyandır, amma hansı fikirlərinin dalınca və ya sizin hansı ideyalarınızın dalınca insanlar getməlidir. Çünki həqiqətən də, yəni, hər il bunu bir dəfə, iki dəfə yaşayırsan, hər dəfə də bir-iki ay çəkir, insanın həyatı məhv olur. Yəni, bu ildə 4 ay deməkdir. Bəli, məhz bu allergi ilə bağlı deyirsiniz, yaz allergiyası ilə bağlı. Mən istəyirdim iştirakçılı analarımızdan bir məlumat alım ki, varmı sizin aranızda bu fəsli yaz allergiyasına əziyyət çəkən uşaqlar, yaxud böyüklər? Körpə uşaqlarda mövsümə allergiyanın olduğunu necə bilmək olar? Bu, əsasən 1-20 yaş arasında görülür, yəni 1 yaşdan sonra. 1 yaşına qədər heç bir allergik, xəstəlik o qədər özünü bir üzə verə bilmir, immunitet buna imkan vermir. Əsasən 1 yaşdan sonra olur. Və mövsümü xəstəliyi necə biləcək? Mövsüm gəlincə başlamağından, yəni yaz gəlincə, havaya çıxardığınızda, bu tozların uçuşu zamanı, küləkli havada, uşağın gözündə bir dediyim kimi qızartı, qaşınma, sulanma, tez-tez asqırma halları olursa, tez-tez öskürürsə, boğaz qıcıqlanma halları, biraz böyük yaşlı uşaqlarda hətta astmatik boğulma kimi hallar olursa, artıq biz burada yaz allergiyasının olmasından şübhələnəcəyik. Aytan xanım, bəs siz deyirsiniz ki, bu allergiya 1 yaşdan sonra başlayır. Necə olur ki, dövlət xəstəxanalarında yeni doğulmuşlara ayır tərkibli süni qidalar təyin edirlər? Uşaqlara hipoallergen yeməklər təyin olunur, ayrı dediyimiz antirefluks, yəni ki, refluks olarkən təyin olunan yeməklərdir, amma bəli, 1 yaşına qədər qida allergiyası olur. Çünki 1 yaşına qədər uşaqların bağırsaq keçiriciliyi yüksək olur və bu əsasən də inək südü zülalına qarşı
onlarda allergiya olur. Ona görə də biz 1 yaşına qədər inək südü məsləhət görmürük və süni qidalarında əksəriyyəti inək südü əsasında olduğuna görə əgər bu zaman allergiya baş verirsə uşaqda, bu uşaqlara hipoallergen yeməklər təyin olur. Hipoallergen yeməklərin tərkibində isə inək südü zülalı var, amma parçalanmış şəkildədir. Artıq o allergen kimi təsir göstərə bilmir. Ona görə də allergiya, bir dəfə allergiya baş veribsə inək südünə qarşı, yaxud süni qidaya qarşı onlara müalicəvi allergiya əleyhinə, daha doğrusu hipoallergen yeməklər təyin olunur. Sözünüzü kəsirəm, bax Aytən xanım. Buyurun. Bax, indi siz deyirsiniz ki, 1 yaşından sonra mövsümü allergiyaya görülməyə başlayır. Bəli. İndi bax, bu 1 yaşına qədər də bu uşaq donlu immun sistemi var. Necə olur ki, 1 yaşına qədər biz çox mövsümü allergiyaya görmürük, amma 1 yaşından sonra görürük? Bəli, 1 yaşına qədər seviklik uşaqlarımızın qorucu immunoglobulin A dediyimiz daha çox, sekretor immunoglobulin A daha çox olur, daha çox qoruyucu funksiyası var. Ona görə də elə 1 yaşına qədər kəskin respirator virus xəstəliklərinə yoluxma halları əsasən 6 ayına qədər, sonra da 1 yaşına qədər görülmə tezliyi az olur. Normalda ana südü ilə qidalananların 6 ayına qədər ümumiyyətlə heç ana südü qidalanmasa da immunitetləri anadan almış olduğu antisellər hesabına təmin olunmuş olur və 1 yaşına qədər yenə də ana südü ilə qidalanan uşaqların və ümumiyyətlə də bioloji olaraq uşaqların öz quruluşuna görə seyiklik uşaqları qoruyucu funksiyası yaxşı olur. Yox, yəni götürək ki, bax indi bunun anası götürək ki, allergiyası var. Bəli. Məsələn, anasının götürək mövsüm allergiyası var. Hı-hı. Onda əgər bu anasından aldığı immunoglobulin özünü qoruyursa, deyə bilərimi ki, anasında allergiya olanın da balasında ilk 6 aya və ya 1 yaşına qədər bu allergiya olacaq? Yox, allergiya olacaq. Bu, onsuz da allergiya özü bir xəstəlikdir. Allergiya bir genetik meyillikdir müəyyən bir xəstəliklərə. Allergiya məfhum olaraq, yəni genetik bir meyillikdir və əgər ananın özünün mövsümü xəstəliyi varsa, bəli, bu uşaqda biz qida allergiyası da gözləyə bilərik, nəinki mövsüm allergiya. Qida allergiyası da gözləyə bilərik, hər hansı bir dərman preparatına qarşı allergiya gözləyə bilərik. İrəli dövrlərdə, məsələn, infeksion xəstəlikləri tətikləyərək gətirib çıxardır bronxial asmanı da yəni ki, şahid ola bilərik. Ona görə əgər genetik irsdə varsa, irsiyyətdə varsa, bəli, burada biraz da daha ehtiyatlı olmaq lazımdır. Bir də mən belə bir şey eşitmişdim ki, bax, güya ki, vaxtından əvvəl körpəyə yüksək allergiya riski daşıyan qidalar versələr, məsələn, vaxtından əvvəl körpəyə pomidor versələr, bəli, vaxtından əvvəl körpəyə çiyələk versələr, lap yumurta versələr, o uşaqda allergiya riski artır. Belə şey doğrudur. Ümumiyyətlə, vaxtından qabaq, yəni 1 yaşına qədər müəyyən qidalar ona görə olmaz ki, bəli, onlar yenə də deyirəm, bağırsaqların tight junction sistemi var orada, sıx təmas sistemi, o aralı olur uşaqlarda və rahatlıqla bu zülallar, yad zülallar qana keçib allergik fonu gücləndirə bilər. Zülallar, yəni amin turşuları parçalanmadan zülallar özü keçir. Rahatdır, yəni imkan tapmır heç həzm olsun parçalansın, artıq qana keçir və dərhal reaksiya olur ona qarşı. Ona görə biz 1 yaşına qədər uşaqları qoruruq və 1 yaşına qədər uşaqların mədə bağırsaq sisteminin, bağırsaqların daha doğrusu seyklik şahsı tamam ayrı bir adam, bağırsaq seyklik şahsıdır. Yəni biz onu böyüklərlə müqayisə etmirik. Qaldı ki, siz deyirsiniz çiyələk, ya digər meyvələr toxu. Yumurta, yumurta çoxu yaz, verir. Yaz allergiyasını əgər danışırsa, məsələn, yaz allergiyasının özünün müalicəsində az-az o allergenlərin qəbulu doza, az dozada qəbulu, məsələn, tövsiyə edilir. Tozcuğun özünün, çiçək tozunun çox az dozada, uzun müddətə az-az qəbulu ki, bədəndə bəli, immunitetin ona qarşı formalaşdırmasına gəlib çıxarır. Yaxşı, indi bax bu təbiətdə Allaha çox şükür yüzlərlə, minlərlə, indi o qədər də şeydə çöldə yaşamırıq. Yüzlərlə, minlərlə çiçək var. O ailə o hansı çiçəyə qarşı allergiyasının olduğunu necə bilə bilər? Yox, o da yəni əslində allergik testlər veriləndə də görürsünüz ki, bu daha bəli, çox bəli. Saman şey deyilir buna, palinoza, daha çox saman, yəni otlardan bəli, yəni daha çox otlardan yaralanır. Hətta mənim təcrübəmdə bir dəfə belə olmuşdu. Yəni asma yəni tutmasına əziyyət çəkən uşaq, yeniyetmə qız. Biz ona test vermişdik, amma test bilirsinizmi nəyə göstərir? Hal-hazırda onu buna gətirəni deyil, nə vaxtsa bunu allergiyaya yaradan bir maddən göstərir. O deyir ki, orada çıxdı saman çöpə, deyir, bu axı kontakt olmuşsa şəhərdə olan uşaqdır. Amma yada düşdü ki, bir müddət əvvəl, bir neçə il hətta əvvəl o rayona gedib, kənddə, nənəsinin tövləsində samanla kontaktda olub, həmin vaxtı bəlkə də acı bir rinit əlamətləri başlayıb, burnuna sulanma, qaşınma və s. Amma sonradan artıq proses dərinləşdiyinə görə növbəti dəfədə bronxial asma tutmasına qədər gətirib çıxarmışdım. İndi görək auditoriyamızdan başqa hansı suallar var? Aha, mənim bir sualım var idi. Belə müraciət etmək istəyirəm ki, mövsümü allergiyaları dərmansız necə müalicə etmək olar? Yəni bu
Yaz allergiyasının dərmansız müalicəsi yoxdur əslində. Yəni başladısa qaşınma, sulanma, öskürək, asqıraq davamlı və uşağı çox narahat edir. Yəni uşaq da burnunu, gözünü qaşınmaqdan bir təhər olub. Burada mütləq biz dərman veririk. Verdiyimiz dərmanlar antihistamin dərmanlardır. Bir də yerli hormonal tərkibli olan damcılardır və burada bir nüansı mən qeyd etmək istəyirəm. Analarımız çox yaxşı artıq maariflənir və bilirlər. Bilirsiniz, baxın baş ağrısı nədir? Baş ağrısı əleyhinə dərmanlar nədir, ağrı kəsicilər nədir bilirsiniz, sonra bilirsiniz antibiotik nədir və belə şeylər bildiyiniz üçün antihistamin də nə olduğunu bilin. Antihistamin adından da bəlli olduğu kimi histamin əleyhinə deməkdir. Bəs bu histamin nədir? Histamin bildiyimiz, bax bu qaşınmanı törədən bir maddədir. Sulanmanı, qaşınmanı, qıcıqlanmanı törədən maddədir və bizim müalicə zamanı məqsədimiz həmin o histaminin əmələ gəlməsini azaltmaqdır. Ona görə də antihistamin dərmanlar verilir. Amma bu zaman biz uşağın mütləq yaşını nəzərə alırıq dərman seçimində. Niyə? Çünki nə qədər son nəsil preparat verib, prosesi daha tez aradan götürəriksə, biz o qədər uduzarıq. Çünki uşaq böyüdükcə o dərmanın artıq təsir etməyə biləcək və növbəti nəsil dərmanların da ixtirası artıq gecikmiş ola bilər. Ya, uşaq səziyyə çəkəcək. Siz vallahi burada bütün sirləri verdiniz. Lap qonşu Pakizə xalanın dediyi sirlər. Kimindir gedib özləri istifadə eləyəcəklər. Mən Pakizə xalanı müqayisə edirəm. Yox, Pakizə xalanı müqayisə eləmədim. Yəni dedim ki, vallahi elə o da dərmanların adını söylür. Gəlməyəcəklər yəni sizin yanınıza. Bizim insanlar belədir. Verilişimizə qaldığımız yerdən davam edəcəyik. Reklamlardan sonra. Verilişimizin sponsoru Şəstinyan. Çünki evimizdə uşaq var. Uşağınızın sağlamlığı üçün hər zaman Şəstinyan məhsulları alın. Şəstinyan ailənizin ən yaxın dostudur. Keyfiyyətli şampunlar, gellər, hovuz üçün köpüklər, bədən üçün südlər, kosmetik yağlar, hətta yumşaq və etibarlı bezlər yalnız Şəstinyandan olsa keyfiniz pozulmaz. Şəstinyan, çünki evimizdə uşaq var. Şəstinyan, çünki evdə uşaq var. Şəstinyan, çünki evdə uşaq var. Görəsən, bizim insanlarımız özləri allergiyadan qorunmaq üçün hansısa bir tədbir görürlər. İndi bilmirəm, bəlkə sizin uşaqlarında indi inşallah yoxdur. Amma bəlkə qonşunuzun uşağında var. Bilirsiniz, allergiyadan qorunmaq üçün nələr eləmək lazımdır? Nəmin, bəlkə evi təmizləmək, nəmin, pəncərə, qapı məsələsində nə düşünür görəsən bizim auditoriya? Sizin də özünüz qeyd elədiyiniz kimi maksimum dərəcədə maskadan istifadə edirəm və yaxud da ki, çox uşaq kollektiv olan yerə uşağımı salmamaq istəyərəm ki, orada necə deyim, daha çox onlarda. Yox, əslində bunun kollektivdə adiyyəti yoxdur, bu havada olan bir şeydir, başqa uşaqlardan keçmir. Yaz allergiyası, fəsil allergiyası keçici deyil. Ana, pəncərəni açıb deyirsiniz, uşağım təmiz hava alsın. Bax, o təmiz hava ilə birlikdə allergiya yaradan polenlər gəlirlər sizin evinizə. Bir də maskanı yanına eynək əlavə etmək lazımdır. Ha, doğrudur. Gözlər nə kontakta olursa biz onun qarşısını alırıq. Yəni, eynək taxmaq olar, eynək mütləq deyil günəş şüasından qorusun. Amma bircə Allahdan qulağı bağlamaq lazım deyil. Yəni, qulaqdan da tutsaydı vəziyyətimiz heç yaxşı deyildi. Yəni, qulaqda əsəklik işə biraz daha dərindədir. Əslində, qulaqda da olur, qaşınma olur. Hətta orada belə var. Qulaq harici qulaq keçəcəyin biraz daha dərin. Heç sözüm yoxdur. Bəli, olur. Yəni, burada yol da var. Doğru. Əlaqəsi çoxdur. Yəni, ola bilir, amma eynək taxacaq uşağınız. Maska taxacaq, sonra evə gələrkən dərhal üst geyimlərini yataq otağında deyil, ayrı bir yerdə soyunduracaqsınız. Çünki o uçuşan polenlər onun üzərindədir, toçuqlar onun üzərindədir. Yəni, bəli, əslində, valideynlər də uşaq da yataq otağında nə uşağın, nə özünüzün soyundu və başqa bir yerə harada ki, sizin artıq təmizləyə bilərsiniz. Uşağın paltarlarını, yaxud da ki, evdə olan paltarı qurudarkən həmin havada, həmin havalarda daha doğrusu, bu çünki aylarla davam edə bilər. Məsləhət ki, ev şəraitində qurudasınız, bayırda çox təmasda olmasın onlarla. Sonra ağzı bu, əgər biraz yuxarı yaşlı uşaqdırsa, burun içərisini yaxalanmağı başa düşürsə, boğazının burun içərisini onu ona tövsiyə edirsiniz və buna çalışırsınız ki, burunun seyklik şasını yusun bayırdan həmən gələn kimi. Daha çox tozcuq orada oturub qıcıqlandırmasın. Doktor, məni belə bir sual maraqlandırır. Adətən bu bağça mühitində valideynlər narahat olurlar, asqıran, öskürən uşaqlar görəndə. Ümumiyyətlə, bu kollektivdə uşaqların təması
Bunun bir təhlükəsi varmı və yaxud da biz uşaq bağçalarında hansı profilaktik tədbirlər görə bilərik bu allergiyaya qarşı? Yaz allergiyasına, mövsüm allergiyasına söhbət gedir. Kollektivdə heç bir qorxusu yoxdur. Kollektivdə sadəcə uşaq utana bilər, sıxıla bilər ki, mənim daimi burnum axır, mən daimi asqırıram və s. Yəni, bu keçici deyil, bu virus infeksiyası deyil, bir uşaqdan digərinə keçən deyil. Bu belə. Qaldı ki, bağçada əgər belə bir uşaq varsa, siz artıq həmin bağçada, ümumiyyətlə, bağça mühiti, ev mühiti, uşaq otağı da allergiyası oldu, olmadı, müəyyən bir qaydalara orada rəyət edilməlidir. Tüklü kuklalar, yəni oyuncaqlar örtü içərisində olmalıdır, yaş təmizləmə üsulu tətbiq edilməlidir, toz qaldırılmamalıdır, yataq örtükləri ev şəraitində çırpılmamalıdır, evi, yatağı səliqə salarkən bu həm böyük, həm uşaq yatağına aiddir. Çünki orada bizim epidermizimiz dağılıb tökülür səhərə qədər və bəlkə də bu günlərlə davam edirsə və onlarda gənələr olur, hansı ki bizim tənəffüs yollarımızda tropdur, onlar da orada oturub həmin allergiya varsa onu biraz da artıracaqlar, daha da ağırlaşdıracaqlar, bütün bunları nəzərə almaq lazımdır. Tozu, əgər həmin kollektivdə belə bir uşaqlar varsa, havalandırmaq istəyirlərsə, havalandırmayacaqlar. Uşaqları bayıra çıxartsalar, həmin uşaqları həmin havada bayıra çıxarmayacaqlar. Bütün bunları nəzərə alaraq müəyyən qədər yəni, kömək etmək olar. Yəni, burada törədici faktor tozcuqdur. O da yapışdı mı? Yəni, buradan qoxub başqasına gedib yapışası deyil. Elə orada da törətdiyini törədir. Valla elə yapışsa da, əgər o yapışacaq uşağın özünün allergiyası yoxdursa, onun heç vecin olmayacaq. Hə, yəni, ona təsir etməyəcək, düzdür. Yəni, əsas odur ki, ona həssaslıq varsa, onda törən. Yoxsa elə hamıda olardı da, amma hamıda olmur. Amma həssaslığı yüksək olan insanlarda yəni, olur. Samana ota qarşı allergiya həqiqətən çox pis bir şeydir. Yəni, sən gərək ancaq quru yerdə yaşayasan. Allergiyanı təyin etmək üçün hansı analizləri verməliyəm? Məsəl üçün, mənim qızım öskürürdü müəyyən müddət. Mən bunu təyin eləmək istəyirdim ki, bu öskürək allergiyayla bağlıdır, yoxsa özü boğaz şişməsi və yaxud da soyuq su qəbul edib onunla əlaqədərdir. Onu bilmək istəyirdim ki, hansı analizə vermək lazımdır. Əgər uşaq uzun müddət öskürürsə, yəni xroniki öskürəkdir, bir 3 aydan çox davam edəndirsə, bunun müxtəlif səbəbləri olar. Bunu artıq sizin həkiminiz müəyyən edir və sizə əgər burada allergik öskürəyə bir necə deyim, şübhəsi varsa, o zaman müəyyən təhlillər üçün göndərilirsiniz. Amma yox, burada məsələn göğüs kürəkdə uzun müddət öskürək çəkir, yəni göğüs kürəkdə 3 aya qədər çəkə bilir. Yəni bu demək deyil ki, bu da allergik öskürəkdir. Yəni burada fərqləndirmək lazımdır. Qaldı ki, hansı analizlər vermək lazımdır? Bizim, məsələn, valideyn gəlir, özü deyir ki, məsələn, mən uşağımda allergiya var, bir test vermək istəyirəm. Yəni, panel. Panel vermək istəyirəm, hamısını. Nəyə allergiyası var deyə, qida paneli də vermək istəyirəm, tənəffüs paneli də. Burada əslində əsas potensial allergenlərə qarşı, potensial allergik ərzaqlara qarşı reaksiyalar çıxa bilər. Amma panel verər uşaq, alarsınız əlinizə, görərsiniz ki, burada pomidora qarşı var məsələn, amma yer fıstığına qarşı yoxdur allergiyası uşağın. Bu demək deyil ki, biz o uşağa yer fıstığı verməliyik. Bu mənim öz şəxsi fikrimdir ki, yəni əgər allergiya varsa, biz bütün potensial allergenləri istisna etməliyik. Hətta paneldə bəli, ona allergiyası yoxdur deyə bir şey çıxsa da. Çünki hal-hazırda ona allergiyası yoxdur. Bəlkə müəyyən müddətdən sonra onu artıracaq, allergizasiyasını artıracaq. Hər şeyin az dozası onsuz da allergiya vermir. Çox yedikdə o allergiya verir. Və bəlkə də bu az dozada hər dəfə biraz stimulyasiya edə-edə-edə-edə axırda sensibilizasiya səbəbi olacaq, yəni allergik bir fon yaradacaq. Ona görə də panel verənə kimi elə yaxşı olardı ki, siz rasionu təmizləyəsiniz potensial allergenlərdən. Məsələn, bir bax, nələrdən? Toz, nələrdən? Baxın, burada qida barəsində bir yanlış şeylər də var. Tutaq ki, deyirik ki, portaxal allergendir. Amma portaxalın, deyirik ki, sarı-qırmızı olan çox şey allergendir. Sarı-qırmızıya meyvələrə rəng verən antosian maddəsidir. Amma burada antosian deyil allergen olan. Burada başqa maddədir. Sırf portaxalın tərkibində bir maddə var, odur. Və C vitamini də deyil. Bəzən deyirsən ki, portaxal ver, deyir axı C vitamini var, birdən allergiya verər. C vitamini ayrılıqda allergiya verə bilər. Bu başqa məsələ. Amma C vitaminli demək, meyvələr, məhsullar allergiya verir deyə bir şey yoxdur. Əksinə, C vitamini allergiya ilə mübarizədə əsas vasitələrdən biridir. Yaxşı, bax, portaxal, sonra şokolad.
Çiyələkdir, kafein tərkibli, yəni dediyimiz kimi şokoladdır, kakaodur, sonra çiyələk, var da citrus meyvələridir, kivinin özü potensial allergindir, biberin özü, kartofun özü allergin ola bilir. Ya Aytan xanım, indi heç olmasa bu sağlığa zarar verir. Yəni bu allergiyadan bir bax qurtarmaq mümkündür, yoxsa ömrün axırına qədər bunları yeməsə nə olur? Bax, ona görə deyirəm ki, ola bilir. Biz potensial allergenləri çıxarırıq. 100% potensial olanları, ola bilir dediklərimizi tam istisna etmirik. Onları nəzərdə saxlayırıq. Yəni allergiya varsa şokolad olmaz. Bu potensial olaraq, yəni şokoladdır, şirniyyat, çoxlu şirniyyatdır, yəni şirin məhsullar olmaz. Qozdur, fındıqdır, fıstıqdır. Yer fıstığı deyirik də, o əsas çox güclü allergendir və şirniyyat alarkən, verərkən konfetlərin, şokoladların tərkibində çox vaxt qatqılı olur, onun qatqısı olur. Bunu mütləq nəzərə alın, ayrıca da verməkdən çəkinin. Bir də, məsələn, elə uşaq var ki, quru ərik yeyir, allergiyası artır. Yəni, öskürək başlayır, qıcıqlanma başlayır. Bu da quru ərin. Artıq siz bunu öz uşağınıza, özünüz müşahidə edirsiniz. Bəlkə deyir ki, paneldə yoxdur. Panelə daxil deyil, amma fakt bu sizin öz təcrübənizdə bunu görürsünüz. Əslində, mən bildiyim qədərlə müşahidədə tapdığımız şey paneldə çıxmasa belə o müşahidədəki sayılır. Bəli, bəli, əlbəttə ki, sağ olun. Bu sizin təcrübənizdədir. Yəni, bu faktor sizin öz uşağınızdan baş verəndir. Qaldı ki, tənəffüs paneli verərkən biz tozlar dediyimiz, yenə də deyirəm, ev tozudur, kitab tozudur, oyuncaqların üzərində olan tozdur, havada olan tozcuqlarda bunlar hər biri allergiya törədə bilir. Amma yaz allergiyasını törədən isə yalnızca uçuşan tozcuqlardır, polenlərdir. Allergiyanın müayinə planı bir də daxildir. Qan ümumi analizində biz nə görə bilərik? Qan ümumi analizində həmişə analarımız bilir, birinci hemoqlobini soruşurlar, nə qədərdir, leukocitlər və s. maraqlanırlar. Amma bir də burada eozinofillər deyilən bir qan hissəcikləri var. Eozinofillər həmişə, əgər allergiyası varsa uşağın, onlar yüksək olurlar. Allergiyası olan uşaqlar yüksək olur. Bir də immunoglobulin Y deyilən, total, yəni spesifik deyil, total. Bu da həmin uşaqlarda yüksək olur. Bu yaxınlarda sosial şəbəkədə bir ana mənə yazmışdı ki, bəs uşağımda bu göstərici 680 neçə üstü çıxıb belə çox yüksəkdir, mən çox narahatam. Və biz necə elə bilirik ki, bunu endirək? Əgər bu müəyyən bir müddətdən sonra emmirsə, öz başına da olsa, deməli ki, o uşaq daimi allergen alır. Haradansa buna allergen daxil olur. O immunoglobulin Y nədir? O allergenə qarşı yaranan anticisimdir. Onu zərəsləşdirmədən ötürü. Və hər dəfə daxil olduqca o artır. Amma siz elə bir yüksək rəqəm görürsəniz, yəni narahat olmağa, elə də çox narahat olmağa dəyməz. Yəni bunun orqanizmə təhlükəsi yoxdur, qoruyucu bir mexanizmdir. Sadəcə bizə xəbər verir ki, hələ də allergen daxil olmaqda davam edir. Çünki vaxt keçdikcə 3-4 ay olmaqla hər dəfə parçalanmalı, azalmalıydı. Bəli, yəni bir zullaldı, ömrü var yəni onun da. Bu qədər. Buyurun, sualınızı verin, xanım. Mən bilmək istəyirdim ki, hansı uşaqlar allergiya riski ilə doğula bilər? Ən yaxşı, ümumiyyətlə, tibbin də ən gözəl hissəsi profilaktikadır. Yəni, müalicənin də hər bir şeyin ən yaxşıdır. Bax, siz də profilaktik hissəyə toxundunuz, qarşısı alınması hissəsinə. Hansı uşaqlar? Genetika, irsiyyətdə, yəni atada, anada allergiya riski olan, yəni varsa. Allergiyası olan. Bəli, allergiyası olan. Bir dəfə də olsun heç olmasa ömründə allergiya hadisəsi baş verən, heç atada, anada yoxdur, nənədə, babada, yaxud da ki, onların öz ailəsində kimdəsə var. Bu genetik olaraq ötürülür. Əgər ana hamiləliyin son dönəmlərində qidasına fikir vermirsə, allergiya törədəcək çoxlu ərzaqlarla qidalanırsa, bu da doğulacaq körpənin atopik dermatitlə yaxud da ki, konstitusional diatezlə, yəni ki, allergik diatezlə doğulmasına gətirib çıxarır. İki gündən sonra artıq görür ki, uşaq allergik vəziyyətdədir, yanaqlar qıpqırmızı alışıb yanır. İnək südü dediyim kimi əvvəlcədən daxil edilərsə və bir yaşına qədər ümumiyyətlə, tək inək südü deyil, ümumiyyətlə bir yaşına qədər uşaqların rasiyonuna yaramayan məhsullar daxil edilərsə, o uşaqlar, bəli, allergik xəstəliklərdən sonradan əziyyət çəkə bilərlər. Yəni, bir yaşınıza qədər uşağa nə gəldi, vermək olmaz. Çiyələk vermək məsləhət deyil. Düzdür, əslində, indi ailələr bizdə çox yaxşı bilirlər, mənə də çox zəng edirlər ki, doktor bizə bir allergoloq tövsiyə elə, doktor bizə bir allergoloq tövsiyə elə. Biz də bugün sizə allergoloq çağıra bilərdik qonaq kimi, amma allergoloq çağırmamışıq. Çünki bu işi qulaq-burmaz həkimlərdə bəzən çox yaxşı bacarırlar. Bugün bizə bu və başqa məsələlər haqqında danışmaq üçün Dövlət Təhlükəsizlik Xidməti Hospitalının qulaq-burmaz həkimi doktor Murad Şıxəliyevi dəvət edirik. Doktor, xoş gəldiniz. Doktorum, bax, elə
Əslində bunu deyə axırda verməliydim, amma yenə də ürəyim dayanmır. Almaniyada necədir? Bax, mən bilirəm ki, onların həkimləri, onların yanına gələn xəstələri çox kənara dağıtmağı xoşlamırlar. Mənə bir şeylə gəlirdi ki, Almaniyada bir qulaqburunboğaz həkimi olsa, o yəqin ki, o allergiyası olan uşaqlara nəyisə yazır, eləyir, çəkir, çevirir. Söhbət burundan gedirsə, allergoloq deyilib yönləndirilən bir adam orada demək olar ki, yoxdur. Yəni, o pediatriyadan ayrılan bir sahədir, kimsə məşğul olur uşaqlardan. Ancaq əsasən, biz həkimlər Almaniyada özümüz onu çalışırıq, müalicə eləyək. Və bir də bir şey qeyd edeyim ki, yəni biz bir məsələyə zənnimizcə toxunmadıq ki, allergiyanın sayı ümumiyyətlə artıbdır. Yəni artan bir şeydir. Niyə artıb? Yəni müasir zənnimcə baxış ondan ibarətdir ki, yəni biz təbiətin, dünyanın bir hissəsiyik, bir canlıyıq, bakteriyalar, viruslar kimi. Biz biraz yəni uzaqlaşmışıq bu çox dezinfeksiya edici sabunlar işlətməkdən. Bəli, bəli, onun haqqında heç danışmadıq. Orası da çox təmiz qidalarla, həddindən artıq bakteriyasız mühitlə. Bəli. Sabunumuz belə bakteriyalar öldürür. Bəli, bəli. Sabunumuz belə həkim qoruya bilmirik. Bəli. Baxın, Almaniyada olmuşsunuz, uzun bir müddət olmuşsunuz. Nə qədər olmuşsunuz Almaniyada? 15 il. 15 il, bu az da bir müddət deyil əslində. Və Azərbaycanda olmuşsunuz. Necədir bizdə gördüyünüz allergik hallar və orada gördüyünüz, yəni burunla bağlı bizdir, boğaz, burun, yəni faringit də sizin sahədir, allergik rinit də sizin sahədir, hətta otit varsa bununla bağlı, o da sizin sahədir. Necədir tez-tez görülmə sıxlığı? Görülmə sıxlığı deməzdim ki, çox böyük fərqlənir, amma preventasiyası, yəni profilaktikası biraz fərqlidir Almaniyada. Məsələn, uşaq bağçalarında, uşaq yaşlarında hələ bu immun sistemi tam formalaşmamış, oradan aparırlar at və yaxud başqa heyvanlar saxlanılan yerə ekskursiyalar eləyirlər ki, uşaqlar erkən yaşlarından immun sistemi formalaşana qədər ətraf mühitlə, bakteriyalarla sıx təmasda olsunlar, oynasınlar. Çox bizdə isə əksinə hələ də o qalıb ki, hər şey çox təmiz olsun, hər şey ona görə də el arasında deyirlər, əvvəllər uşaqlar palçıqda oynuyordu, heç nə olmurdu. Yəni, orada allergik nöqteyi nəzərdən o baxımdan yanaşsaq bir həqiqət var. Yəni ki, bizdə belədir də, uşağı təmasda saxlamırlar, məsələn, ev pişiyidi, tutaq ki, heyvan və s. Yəni, 1 yaş, 2 yaş, 3 yaş, birdən 6-7 yaşında buna bir dənə pişiyi alırlar, məsələn, evdə. Bu da heç bir kontakta olmuyor və sensibilizasiyada getmək birdən-birə yüksək doza ilə rastlaşmış olur və allergik reaksiya olabilir. Doktor, allergik rinitlərdə biz görmüşük daha çox, məsələn, mənim artıq öz qrup yoldaşlarım vardı, həkim olsalar belə yenə də əziyyət çəkirlər, hətta hormonal tərkibli spreylərdən istifadə etsələr belə bir çarəsini görmürlər, yəni effektini. Yəni bunlarda bu balıq qulaqlarının şişməsi, seyikli qişanın şişməsi, mukatamiya olsa belə, hətta ona da gedib, yəni mukatamiya da olunub onlarda. Yəni bunun buna gəlib çıxmasın deyə neçə yaşlarında artıq müalicəyə başlaya bilər, ümumiyyətlə müalicəsi varmı? Yəni, əsas, doktor, siz də qeyd etdiyiniz kimi allergeni tapmaqdır. O, prik testi və başqa testlərin köməyi ilə çalışırıq allergeni tapaq. Allergeni tapdıqdan sonra, yəni, açığını deyək ki, müalicəsi heç də həmişə axıra kimi gedib çıxıb uğurlu olmaya bilər. Yəni, yaxşılaşma olur, amma heç də həmişə 100%-li sağalmaya nail olmaq mümkün olmur və yaxud çətindir. Ona görə də nə qədər erkən aşkar olunarsa, nə qədər erkən diaqnozu qoyularsa, effektivlik bir o qədər yaxşı olar və hiposensibilizasiya aparılan, yəni müalicəsində istifadə olunan dərmanlar əgər əvvəllər uşaqlarda da iynə formasında idisə, hansının ki, bunlar uzun müddət iynə şəklində dər altına vurmalıydılar, hal-hazırda bunun damcı formaları əmələ gəlibdir ki, bu da uşağın qəbulunu daha asanlaşdırır. Uşaq dinləyən, çünki evdə uşaq var. Uşaq dinləyən, çünki evdə uşaq var. Bax, indi bu allergik rinitdir, yəni burundakı olan problemdə. Bu, burunun artıq ətinə, tonzillitə oxşaya bilər və ya laringitə, faringitə oxşaya bilər. Bunları ailələr ayırmalıdır, yoxsa birinci sizin yanınıza gəlib oradan ayrılmalıdır. Və bu birinci sual, ikinci sual da bunların hansı ortaq nöqtələri var? Məsələn, yəni, götürək ki, allergik rinit olanda biz burunda artıq ət daha çox olacaq, sözünü deyə bilirik.
Birincisi biz nəzərə almalıyıq ki, artıq ət dedikdə biz nəyi nəzərə tuturuq? Biri var. Elə mən cəmaatı ağzından söylədim. Burun balı, qulaqları, aşağı burun balı. Desəm, yəni hə, adenoid nəzərdə tuturuq. Uşaqlara daha çox adenoid. Adenoid olur. Onda adenoidin xass simptomlarla, rinitin simptomları oxşuyur. Yəni nəfəs almada pozulumu, xorultu olması. Ancaq allergik rinitə xass olan xüsusiyyət ondan ibarətdir ki, sezonal əsasən xarakter daşıyır. Yəni allergenlə kontaktda olan zaman mövsümü. Yazda artır, mövsümi xarakter daşıyır. Ancaq adenoidlərdə isə burun ətində isə o daimi problem, artıq ət orada olduğundan belə desə, o problem gecə gündüz, qış, ya, yaz həmişə daimi olaraq orada qalmaqda olur. Yaxşı, allergiya götək adenoidi, tonziliti yaradarmı və ya pisləşdirərmi? Pisləşdirməyi pisləşdirir. Yəni adenoid də həm də allergiya olursa, təbii ki, uşaqlar iki qat əziyyət çəkir. Belə deyək. Amma adenoidi allergiya yaratmır. Yəni və yaxud tərsinə də allergiyanı adenoid yaratmır. Onlar müstəqil iki başqa nazologiyadır, başqa-başqa xəstəliklərdir. Mən bir dənə də bir şey maraqlı. Bax indi biraz belə təzadlı sual soruşacağam. Bax bizdə bizim bax evdə də mənim boğazımı bir, bəlkə bir 80 dəfə siliblər. Uşaq vaxtı indi boğazlar şişir beləcə. Qəşəng üstə baxırsan ki, irinlər var. Ya barmağa bir dənə tənzif bağlayırlar, onu da biraz yoda batırırlar. Ya da ki, ən yaxşı yol amma çay qaşığının arxasına tənzif bağlayıb biraz da yoda batırıb belə-belə-belə qəşəng silirsən, düz uşağın çığırtısı götürür amma ondan sonra deyirlər ki, bunun qızdırması düşdü. Ay nə gözəl, ay nə gözəl. Yox, o qəti qadağandır müasir tibbi göstərişlərlə. Əksinə təhlükəli də ola bilər. Çünki biz o səhtdə, bəli, səhtdə olan infeksiyanı daha dərinə, qana keçə bilərik, keçirə bilərik, sepsis yarada bilərik. Başqa, bəli, bəli, başqa ağırlaşmalar yarana bilər. Bir də doktor, əgər o bağladığı da oradan qopub aspirasiya eləyərsə, onu artıq onu götürə bilməyəcək, nəfəs yoluna gedərsə daha təhlükəlidir. Sizə bir dənə də sual verəcəm. Bax, mənim bir qəşəng bir qızım var, adı da Alsudur. O günlər xəstələnmişdi, sizə Ayda Ayten xanım sağ olsun, onu gördü. Bu Alsu uşaq vaxtından nəfəs almaqda problemi var idi. Buna dedilər ki, bunda adenoid var, tonzillit var və s. falan. Amma 3 yaşına qədər gözləyir. Sözün açığa qədər 3 yaşına qədər gözlədik, daha sonra bu əməliyyat olundu. Düzdür, əməliyyat edən insana mən tam etibar edirdim, amma indi vətəndaşlar elə həmişə tam etibar edir, həkimə rast gəlmir ki, indi biraz etibarlı həkim ola bilər, amma şübhələri ola bilər də. Bu adenoidlərin, tonzillərin kəsilməsi məsələsində yaxlaşım necədir? Burada 3 yaşı gözləmə məsələsi həqiqətən doğrudurmu? Adenoid... Hətta bəzilər deyək ki, son kəsmək lazımdır. Adenoidlərdə əgər simptom varsa, narahat eləyirsə, iki taktikamız var. Ya dua eləyirik, gözləyirik ki, 2 il, 3 il keçsin, simptomlar kiçilsin, ya da ki, həmən müalicəsinə, həmən yaşlaşmanı istəyirsə, əməliyyat edib götürürük. Adenoidlərdə yaş məhdudiyyəti yoxdur. İstər yaş yarım olsun, istər 4 yaş olsun, istər 10 yaş olsun. Amma mənim 3 yaşıma qədər gözlətdilər yəni. Tonzil, yəqin tonzili də eləmək lazımdır. Hə, tonzili də eləmək tonzildə lazımdır. Çalışılır ki, 4 yaşa qədər toxunulmasın. Kəskin göstəriş olmasa 4 yaşa qədər çalışılır toxunulmasın. Kəskin göstəriş də nədən ibarət? Tez-tez abses olursa, boğazı gəlirsə, yəni o məhdudiyyət də nisbi məhdudiyyətdir. Amma normalda 4 yaşa qədər immun sistemi formalaşmasında xüsusi rol olduğu üçün boğaz ətindən dəyilmir. Bax, immun sistem formalaşması deyirsiniz. Bu tonzili və adenoidi kəsilmiş uşaqların daha çox xəstələnməsi halları varmı, Aytən xanım? Məsələn, mən sözün açığı başdan söyləyim. Mən Alsuda elə bir şey hiss eləmədim. Yəni, boğazı kəsiləndən sonra daha olar çox xəstələmə halı olmadı. Əlbəttə ki, buyurun. Deməli, problem ondan ibarət ki, əgər göstəriş doğru qoyulubsa, kəsilibsə, demək artıq o öz funksiyasını yerinə yetirmirdi. Yəni, artıq göstəriş var ki, faydasından çox ziyanı var imiş. Faydasından çox ziyanı var imiş ki, kəsilibdi. Qalan da ki, dünya təcrübəsi dediyim kimi göstərir ki, 4 yaşdan aşağı orta göstəricilərlə kəsəndə, yəni eyni göstərişlə boğaz əti götürürlərsə, onlarda həqiqətən immun sistemində zəiflik formalaşa bilər. Sizin bir əlavəniz var mı? Mən yəni bu bir yəni doktorun dediyinə heç bir əlavəm yoxdur. Sadəcə elə dediyinə dəstək olaraq infeksiya ocağı olur. O özü bir infeksiya ocağı olur. Kövrəkləşir, tez də qanayan olur. Hələ özü öz başına da o infeksiyanı qana keçirməyə bacarığı olur belə. Doktor, bir də sizin bizim lor həkimlərimizdən, bizim qulaq, burun, boğaz həkimlərimiz daha doğrusu deyək, Almaniyada sizin təcrübəniz də orada olub da, yəni oranın həkimləri arasında nə fərq var? Məsələn, burada siz tətbiq edirsinizmi orada qazandıqlarınızı? Hansılar ki, bizim həkimlərimiz tətbiq etmir, yəni o təcrübəsi olmayan həkimlər. Yox, bizim də yəni həkimlərimiz kifayət qədər yüksək səviyyədə
ixtisas sahibidirlər. Sadəcə olaraq fərq ondan ibarətdir ki, məsələn, qulaq-burun-boğaz sahəsində orada biz həm də boyun nahiyəsi ilə məşğul oluruq, həm xoş xasiyyəli, bəd xasiyyəli törəmələrlə də biz məşğul oluruq orada. Burada isə o bölgələr biraz fərqlidir, yəni ancaq əsasən qulaq əti, boğaz əti, burun əti, belə bir şeylərlə, bir dənə fərqimiz ondan ibarət. Mən belə bir şey soruşum auditoriyaya. İndi mən qulaq-burun-boğaz həkimi deyiləm, mənə belə orada-burada sual verəndə cavab verirəm, amma bax, qabağımızda qulaq-burun-boğaz həkimimiz var. Yəqin ki, sizin də suallarınız var. Mənim sualım olacaq. Demək, bu uzun müddətli bəlğəmli öskürəklə müşahidə olunan, belə deyək də, soyuq dəymələr və yaxud da bunun bu öskürək əleyhinə şərbətlərin bir il ərzində, məsələn, ta ki, uşaq soyuq dəymədən uzun müddət öskürək əleyhinə şərbət qəbul edir, antibiotik də ola bilər və öskürək də bir 20 gün, hətta bir ay ərzində davam edir. Yəni, bu il ərzində bir neçə dəfə təkrarlanırsa, ümumiyyətlə, bu şərbətlərin hər dəfə verilməyi nə dərəcədə düzgündür və yaxud belə momentlərdə ən doğru müalicə nə ola bilər? Az qala diaqnozu mən qoyurdum artıq yəni. Şərbət deyəndə siz bəlqəm gətiricilər nəzərdə? Bəli, öskürək Yəni, ilk növbədə praktika göstərir ki, öskürəyin yaranma səbəblərindən biri bizim sahəmizə aiddirsə, o ağız tənəffüsü ola bilər. Yəni, ağızla nəfəs aldığından burun havanı normal nəmləndirə bilmir, rütubəti kifayət qədər olmur, quru olur və bu da bronxların qıcıqlanmasına səbəb ola bilər. Əgər bəlğəmli öskürəkdirsə, və buna görə də bu adenoid məsələsini bağlamaq lazımdır. Yəni, müayənə eləyib aydınlaşdırmaq lazımdır ki, uşaq xoruldayır, xoruldamır, narahat yatır, burnunda ət var, yoxsa yoxdur. Çox vaxt biz simptomu görürük, amma yuxarını unuduruq, belə deyək də, yəni üst simptomlarını. Və həm də doktor dediyi kimi allergik faktorları da araşdırmaq lazımdır ki, burada astmatik komponent var, yoxsa yoxdur, allergiyə bağlıdır, yoxsa yoxdur. Doktor, bəlkə də siz bilməyəm, bu mənim fikrimlə razılaşacaqsa yoxsa yox, bu mənim öz fikrimdir və mən istəyirəm onu insanlarımız da bilsinlər. Mən həmişə müraciət edirəm, deyirəm ki, lor həkim, yəni qulaq, burun, boğaz həkimlərinə yad cisimlərdən ötürü mütləq şəkildə müraciət edilməlidir onlara. Yəni onların aləti var. Bu uşaq burnuna noxud salıbsa, qulağına bir şeysə, muncuq salıbsa, ya boğazda nəsə ilişib qalıbsa, bundan ötürü... Bizdə mütləq... o qədər çöpçü var ki. Yəni, bəli, bax, ona gətirməsəm ki, bu Almaniyada çöpçü yoxdur. Var mı doktor Almaniyada çöpçü? Yoxdur, yox. Ola bilərmi ki, lor həkimi bunu görməsin? Bəzən deyilər ki, yox, apardım, lor çıxarda bilmədi Müvafiq avadanlıq varsa, yəni endoskoplar varsa, bunu görməmək demək olar ki, mümkün deyil. Boğazda ciblərimiz var bizim, hipofaniks nahiyəsində. O nahiyədə nəsə olarsa, ola bilsin ki, görünməsin, müəyyən yatızdırıb baxmaq lazım olsun. Amma son nəticədə 100% lor həkimi deyə bilir ki, avadanlığı varsa, burada ya cisim var, yoxsa yoxdur. Və Vasil doktor bildirdiyi kimi, Almaniyada çöpçü yoxdur. Bəli, heç bir ölkədə yoxdur, mən düşünürəm ki, bizdən qeyri. Bəlkə də bizim kimi bəzi ölkələrdə var, amma... Və insanlar da belə normal yaşayır. Bəli, yəni, Almanın canından bizim canımız çox fərqli deyil. Və əgər çöpçü onu üfürüb, ya əzib, neyinib, o yad cismi aşağı ötürərsə, aspirasiya törədərsə, o artıq daha təhlükəli. Bəli, bəli, ağcıyəm. Bir lazım gələsə, onu da icra edə bilməyəcək. Mənim sualım odur ki, belə bir fikir var ki, ümumiyyətlə, boğaz əti kəsilmədikdə başlayıb, yəni, revmatik problemlərə yarada bilər. Yəni, bu nə dərəcə düzgündür? Deməli, əgər göstəriş varsa, yəni, normal boğaz əti kəsilməməlidir, onun bədənimizin ona ehtiyacı var. Ancaq göstəriş varsa, bu göstəriş nədən ibarətdir? Ən çox olan göstərişlərdən biri, ildə 4-5 dəfədən artıq angina halları olursa, 1-2 dəfə angina həmişə ola bilər. 4-5 dəfədən artıq olursa, artıq düşünmək lazımdır ki, bu boğaz əti götürülsün. Çünki artıq o infeksiya mənbəyinə çevrilib, bakteriyalar orada fəaliyyət göstərir, öz funksiyası yerinə yetirə bilmir və tədricən illərlə qaldıqca da o yavaş-yavaş qana keçib, böyrək problemləri yarada bilər, ürək problemləri, oynaq problemləri, revmatoid problemlər yarada bilər. Bu, həqiqətən də belədir. Ya, o özdəki bu problemlər kifayət qədər ciddidir. Bizdə Azərbaycanda çox unudulan bir məsələ var. Bizdə revmatoid endokarditdən sonra, məsələn, uzun dönəm penisilinlərin vurulduğu mən Azərbaycanda şahid olmamışam. Amma mən özüm Türkiyədə oxuduğum vaxtı, yəni mən öyrəşmişdim, yəni hər ay gəlirdi xəstələr, onlara 1 milyon, 1 milyon yarım, 21 yaşına qədər biz onlara endokardit əleyhinə şey vururduq. Profilaktikasına görə penisini vururduq. Burada heç görməmişəm yəni. Mən də görməmişəm.
Siz Ayten xanım görmüsünüzmü endokarditin profilaktikasında? Endokarditin... Əməliyyatını deyirsiz də? Xeyr, yəni ümumiyyətlə, hər ay vurulur. Yəni sağlam, heç bir şikayəti olmadan? İndi endokardit keçirib, reumatoid endokardit. Aa, keçiribsə, yox, vurulur. Yəni bəli, penisilinsə, ekstensilin, bitsilinin son nəsillər vurulur. Sadəcə hər ay 13 aydan bir vurulan dozaları var, yəni artıq da sonrakı... Həmişə son nəsil antibiotikləri götürdü. Yəni Azərbaycanda vurulanlar bunlardır, mən sizə deyim. Yəni ola bilər ki, Azərbaycanlı o qədər penisilindən istifadə edib ki, artıq onda rezistentliyi var. Çünki azərbaycanlılar, bizim millətimiz antibiotikdən uşaq vaxtından çox istifadə edir. Elə penisilin sırasından. Bəli, penisilin sırasından daha çox istifadə. Yəqin rezistentlik yaranır ona görə. Vallahi sizə bir şey söyləyim. Bizim evdəki pişik də artıq antibiotik qəbul edir. Yəni bilmirəm bizdə mi tutdu, harda tutdu. Pişiyimiz bronxit olmuşdu. Getdi ona həkim apardı. Bu baxdı ki mənə bir antibiotik yazıb. Deyirəm Allah halal olsun sənə ay pişik. Sən də antibiotik qəbul edərsənmiş. Bəs, doktorum, bax bu tamaşaçılarımıza, bizim insanlarımıza son olaraq hər hansı bir tövsiyəniz, məsləhətiniz? Müəyyən burun spreyləri var ki, xüsusi bu fəsil, bu mövsümlərdə xəstə pasientlər, insanlar onu burun spreylərini qəbul edib, selli qişanın aktivliyini biraz azaldaraq simptomları azalda bilər. Bu, mən bir şey getmək istəyirəm. Bunlar hormonal tərkibli olur çox zaman. Yəni ki, bu təsir edə bilir, başqa bir şey təsir edə bilmir. Və insanlarımızda qorxu yaranır ki, daimi bundan istifadə edərsəm əgər, öyrəşmə yaradacaq, asılıq yaradacaq, hormonal olduğuna görə. Belə bir doğruluq var mı? Yəni, burun spreyləri həm hormonal var, həm də qrip, zökəm zamanı biz istifadə edəyərik, burunu açdığımız. Onları biz bir həftədən artıq istifadə etməyimiz məsləhət deyil. Ancaq bu hormonal tərkibli spreylər isə hansı ki, allergiyalarda istifadə olunur, onların başqa bir orqana yan təsiri yoxdur. Yerli olduğu üçün, ümumi bədənə heç bir məhv təsiri yoxdur. Bir ay, iki ay biz onu təyin edə bilirik. Bəli, əziz doktorum, çox təşəkkür edir gəldiyiniz üçün, verdiyiniz məlumatlardan ötürü. Dəvətinizə görə minnətdarım, çox maraqlı oldu. Çox sağ olun. Əziz valideynlər, əgər uşaqlarınızın sağlam böyüməsini istəyirsinizsə, hər zaman Uşastinyan məhsullarından istifadə edin. Uşastinyan məhsulları onların dərisini qıcıqlandırmayacaq, balalarınızı çox xoşbəxt edəcək. Keyfiyyətli şampunlar, gellər, hovuz üçün köpüklər, bədən üçün südlər, kosmetik yağlar, hətta yeni yumuşaq və etibarlı bezlər yalnız Uşastinyanda var. Üzünüz hər zaman gülsün, çünki Uşastinyan sizin uşaqlarınızı sevir və hər zaman qoruyur. Uşastinyan, çünki evdə uşaq var. Əziz vətəndaşlarımız, biz sizə həyatda yaxşı yaşamaq üçün müəyyən düsturları verdik. Artıq bundan sonra siz özünüz o düsturlarla verilənləri yerləşdirərək özünüz üçün daha doğru qərarları sözsüz ki, çıxaracaqsınız. Əziz analar, biz hər verilişimizdə sizə doğru, düzgün məlumatlar çatdırmaqdan zövq alırıq və inanırıq ki, siz özünüzə faydalı məlumatlar əldə edirsiniz. Hər bir övladımızın, uşağımızın sağlam olması diləyi ilə sağ olun, gələn görüşlərə dək. Uşaq dinləyən, çünki evdə uşaq var.